Qoşuram müsəlmanlar ən bilincə təqvallı mövzuna çağırıram. Və həm hər bir müsəlman ehtiqad eləyir ki, Allah Subhanahu taala hər şeyin xaligidir. Hər şeyin nə var, Allah Subhanahu taala xalığılib. Və Allah Taala da xalqında bəziləri bəzləndən üstün eliyib. Və Allah Subhanahu taala hele belə heç nə xalq eləmir. Necə ki heç bir şey əbəs yerə yaranmıyib özü Quran-da buyurur ki, sizi də əbəs yerə yaratmamışam. Nə yaranıb, deməli lazımdır. Belə ola bilər, biz bilməyik, hansı məxluq nəyə görədir. Lakin elə-belə heç nə yaranmayıb. Və həmçinin Allah Subhanahu taala qardaşlar fikir verin, fikir versəz, günləri də yaradıb, həftələri, ayları və bəziləri, onlar da bəziləri, bəzilərin üstün edir. <coughs> Məsələn fikir versəz Ramazan Ramazan ayı o bir saylardan üstün eləyib. Məsələn həftənin günlərində cüməni o bir şəxslərdən üstün eləyib. Hətta şəxsləri Allah Subhanahu taala buyurur ki Tilkar rusulu faddalna ba'duhum ala ba'd. Ayə. Yəni biz o peyğəmbərləri, rəsuluları bəzilərini bəzilərindən üstün etdik. Hətta insanları da. İnsanları da seçib peyğəmbərə seçib Məhəmməd sallallahu əleyhi və səlləm anəfsəliyib. Və həmçinin yerləri də qardaşlar seçib. Elə yerlər var ki, başqa yerlərdən üstündür. Kəbə başqa yerlərdən üstündür. <laughs> Ona görə fəzilətə bax ki, peyğəmbər sallallahu əleyhi və səlləm vurur ki, Kəbədə namaz başqa yerlərdə namazdan 100 min dəfə fərqi var. Mədinədə həmçinin seçib, Mədinəlikdə namaz Başqa illərin namazdan 1000 dəfə əfsəldir. 1000 dəfə fəziləti daha çoxdur. Qudsda, Yeruşalimdə 250 dəfə əfsəldir. Və həmin məscidlər də başqa illərindən əfsəl yerdi Yeruşimdə. Və həmin qardaşlar ayları qeyd edəndə, günləri də qeyd edəndə bəzi günləri də ən əfşal günlər sayır. Hansı ki, biz bu saat yaşayırıq o günləri. Çünki Zil Həccanın 10 günü girib. Silhaciy qardaşlar, bəzi qardaşlar ola bilərsin. Bunun fəzilətindən hələ xəbərləri yoxdur və ya e, elə də bunun fəzilətindən fəzilətlərini elə də o dərəcədə fikirləşmirlər. Amma ən əfsəl günlərdir bu günlər. İlin ən əfsəl günləridir. Ona görə alimlər ixtilaf ediblər, hansı daha əfsəldir? Ramazan axırı 10 gecəsi, o günü, yoxsa Silhaciyin əvvəl 10 günü? Bələdə deyən olub. Bələdə lakin Şeyx Hüseyn ibn Temir rahimehullah deyir ki, Ramazan ayının axır 10 gecəsi ən əfsəl gecədir. Zilhəccanın əvvəl 10 günü ən əfsəl gündür. Ona görə qardaşlar, seçilən xüsusiyyətləri nədir bu günlərin? Bu əvvəl 10 günün Zilhəccanın. Təbii ki, seçilən ə, xüsusiyyətləri var. Ən birinci əlamətlərindən, seçilən əlamətlərindən Məsbə 10 gündə demək olar ki, bütün ibadətlər cəm olub burda. Xüsusən fərzi ibadətlər. Bax, məsələn bax namaz, oruç, indi zəkat olmasa da əvəzliyən sədaqə, həcm, həcc. Yəni can etdi ki, bu qədər ibadəti cəmləyib bu 10 gün. Belə gün yoxdur. Belə onluq yoxdur da. Həcc də burdadır. Məsələn bax bu xüsiyyətlərindən qardaşlar. Həmçinin məsələn xüsusiyyətlərindən bu 10 günün bu 10 gündə edilən əməl Allah Subhanahu taala ən sevilən əməldir. Bu 10 gündə nə eynisə onun ən sevilən əməldir. Hətta Peyğəmbər sallallahu əleyhi və səlləm bunu deyəndə dedilər ki, ya Rasulullah, hətta Allah yonda cihad eləməyəndən də ondan da daha sevimlidir. Dedi, hətta ondan bir dənə o mücahiddən başqa ki, gedə malı ilə, canı ilə, amma ki qayıtmay, yəni şəhid ola. Amma qayıtsa yenə Bu 10 gündə edilən əməl onun əməlindən əsəldir. Daha sevimlidir. Allah Subhanahu taala. Təsəvvürə gör nə nə günlərdə yaşayırıq biz? Mənim şin yoldaşlar bu obşi günlərdə belə şey yoxdur. Belə fəzilət yoxdur. Həmçinin xüsusiyyətlərindən bu 10 günün həmçinin xüsusiyyətlərindən yoldaşlar Allah Subhanahu and içib bu 10 günə. Allah Subhanahu buyurur ki, "Vəl-fəcr fəjra and içir." ولا يعني 10 yani 10 gecəyə, yani alimlər deyillər ki, burda 10 gecə, yani Zilətanın eee 10 günüdür. Və bu da fəzilətdir. Allah Subhanahu Taala da hələ-belə şeyi andıxmır. Düzdür, Allah Taala andıçan içməyi odməyədlər, biz də nəyə gəldiyə and içə bilərik. Allah Xalikdir, and içir və and içməyində də hikmət var ki, insanların nəzərin ona gətirib çıxardı ki, bunlara fikir verin. Elə-belə də deyil. Amma biz isə and içmərik. Nəyə gəldi? İşıq, çörək və s. Olmaz. Və ya atə və ya başqasına and içmək olmaz Qəbələzad. Allahın peyğəmbər sallallahu əleyhi və səlləm kim and içsə, Allahındırsın. Kim Allahdan qeyrəsinə and içirsə, ya şirkdir, ya küfrdür. Biz and içmərik, çünki biz vaxtlıyıq. Amma Allah Xaliqdir. Nə istir and içirlər. Ona görə and içir, məsələn, burada vayədə Wal-Fəcr və Leylün Aşr, Fəcr, fəcr and içir və sonra 10 gün and içir. Alimlər çoxsu təfsirlərdə deyirlər ki, məqsəd 10 gün burda, daha doğrusu 10 gecə, məqsəd İlhəcəynin 10 günüdür. Və həmçinin qardaşlar, xüsusiyyətlərindən həmçinin bu günlərdə zikr var. Yəni zikr etməyi həmçinin qeyd olunub. Allah Subhanahu taala alimə deyirlər təfsirçilər Hec surəsi 28-ci aya məhz Ziləhəccanın 10 günündəndir. Çünki Allah Subhanahu buyurur ki: "Vəzkurusmallahi fi ayamin ma'lumat." O, o vaxt deyir ki, qurban kəsəndə Allah Subhanahu adın zikrliyin. Yəni bu günə aiddir. Hec surəsi 28-ci aya Ziləhəccanın əvvəl 10 günü bu da fəzilətdir. Və həmçinin qardaşlar fəzilətlərindən, xüsiyyətlərinə bu 10 gündə Ərafa günü var. 9-cu günüdür. İnşallah bizdə elə alınılıb ki, bayram 4-dür. Yəni Xristian tarixinə 4-ünə düşür. Deməli, ayın 3-ü ayın 9-udur. 9-cu gündür Zilhəccənin o vaxt həclər, həc vaxtı Arafada digənlər, amma həcdə olmayanlar 9-u oruç tuturlar. Oruç tuturlar və Peyğəmbər sallallar səllallər buyurub ki, səl muslimdə gəlir ki, hədis o gün orucu 1 gün oruç. O gün orucu keçmiş bir il geçmiş ve bir il geleceği günahları yiyor. Ve tesele bir gün orucu işte. Arafa gününün orucu. Dokuzuncu gün orucu. Ve senin kardeşler emellerden hem orucu da tutma olar. Oruçla tutma olar. Bu dokuz günü. On gününü ne için demirik? Çünkü onuncu gün bayramdır. Bayram günü aydındır ki oruç tutma olma haramdır. İki gün illa haramdır. İki gün haram da tutma. Ee, o da iki bayramla aləqəlidir. Yəni Qurban bayramı bir də oruclu bayram olmaz. Ha. Deməli 9 günü tutmaq olar oruc. Bəzi amillər deyirlər Peyğəmbər sallallahu əleyhi və səlləm də gəlməyib ki, tutub. Lakin var ki, hədisdə məsələn Peyğəmbər sallallahu əleyhi və səlləm tutub. Sallallahu əleyhi və səlləm tutub orucu 9 günün orucun. Hətta lap hədis olmasa da ümumən aməlləri qeyd eləsək, bu günlərdə əməl, bu da daxil də oruc, kim tutsa gözəl. İmam əməllərdən çünki bu günlərdə nə edincəysən Allah Subhanahu taala ən sevləmlidir. Fəhəm üçün qardaşlar, yəni Arıfə gün orucu var. Həmçinin Qurban bayramında bilirsiniz ki, bu 10 günə daxildir, o gün də daxildir bura qurban kəsməyi var. Qurban kəsməyi var. Qurban da imkanı olan bəz əməllədir, vacibdir və fəziləti də böyükdür və həmçinin də Allah şükür əlamətidir. Həmçinin də kəsiblər yada salmaqdır. Əhəmsin qardaşlar başqa hikmətlər var. Başqa hikmətlər var. Sadəcə kim kəsəcəksə peyğəmbər sallallar əsənə buyurub ki, həclə olmayanlar. Kim kəsəcəksə dırnağından bir də saçından götürməsin. Dırnağından, saçından götürmə. Düzdür, bu vacib deyil. Vacib deyil. Lakin müstəhabdır. Yəni kim kəsəcək qurban ona görə o artıq girib 10 on, on gün. Ona görə yəni şön qalmış, gərək dırnaqlarını və saçlarını gəlib 40-a sanki kəsəsən ki, dımnağvı ki, o günü yaxşıdır. Ta qurbanı kəsəncən, toxulmursan. Lakin bu vacib deyil. Bu müstəhəbdir. Kim eləsə gözəl. Və bu günlərdə, yəni bu günlərin xüsusiyyətlərindəndir. Edilən əməllərdən, məsələn, amma nə etmək olar? Bu günlərdə nə etmək olar? Məsələn, va qeyd elədik, kim ki kəsəcək, məsələn, dırnağının susunun müstəhəbdir götürməsən. Həminsinin Ə e, yaxşıdır bu günlərdə tövbə eləməyi. Çünki belə fürsətlər də Allah Tala yaradı bizə. Belə günlərdə insan dəyişilməli idi. Aydınlıq, qardaşlar, ibadət sən dəyişməli idi. E, Həmin sənin Allah Tala belə günləri də yaradıb ki, dəyişmə daha təsirli olsun. Daha təcan versin. Ona görə tövbə dəyişilmə idi, qardaşlar. İnsanın dəyişilməyi idi. Həyat tərzinin dəyişməyi idi. Ona görə tövbə Gözeldi bu günlerde. Hem sizin kardeşler bu günlerde bu günlerde edilen efsel emeller mesela hac, ümre emellerdendi. Hem sizin oruç, oruç tutmak ve hususen de 9. günü. Yani Hristiyan tarihine aynı üstüne düşür. İnşallah dördü bayramdı. Bizde ilan oldu. Ve hem sizin kardeşler ıı, ümumen namaz. Hatta namazlar da beş vah namaz da daha efsel o birisi günlerden. Və həmçinin nafilə və həmçinin xüsusən də gecə namazları. Və həmçinin qardaşlar sədaqə, həmçinin zikir, ən əvvəl ələmənlərdir. Ona görə çalış, bu günləri belə əməllərlə keçirginlən və çalış istifadə edə faydalan. Fırsət Allah Subhanahu Təaladan, yəni bizim üçün ki, biraz savadlarımızı artıraq, günahlarımızı yuvaq, Allah təala rəhmətidir. Əslində bu günlə Allah təala rəhmətidir bizə və bizim üçün edilib bu, bizim üçün. Yəni edilib. Yəni heyvanlar üçün yox ən yəni, heyvan da istifadə eləmir. Gəlir Ramazan istifadə eləmir. E, məsələn, zilhədci gəlir istifadə eləmir və sair və sair. Amma insan isə bizsə bizə verib bunu seçilək. Onlardan seçilək. İbadət bizi onlardan seçir və sair və sair. Ona görə fürsətdə istifadə elə. Allah təala bizi eşli faydanlardan etsin və bizi fitnələrdən, fəsaddan qorusun. Allah təala müsəlmanlara kömək olsun. Allah subhan təala bizim fitnedən, vəhləndən qorusun Allah Subhanahu ölkəmizi, həmçinin müsəlman ölkənə xətdan, beladan qorusun. Faqulu əzə ustagfirullah li və lekum və li sa'ilin muslimin min kullin astagfiru innahu huval ghafurur rahim.